Uşaqlarda görmə yeteneğinin zayıf olmasını çox zaman valideynler seçə bilmirlər. Və bəzi hallarda bir göz yaxşı gördüyü təqdirdə digər gözdə zəiflik olur. Və yaxşı görən gözün hesabına uşaq özünü tam şəkildə rahat idarə edə bildiyi üçün heç bir halda kənardan bilinmir. Məhz bu səbəbdən də 1 yaşın tamamında, 3 yaşın tamamında və 6 yaşda rutin göz kontrollarının aparılması məsləhətdir. Bu kontrolları vaxtında aparmaqla və olan problemləri vaxtında aşkarlamaqla 100% görməni bərpa etmək mümkündür.